Azərbaycan özünü dünyada güclü idman dövləti kimi təsdiqləyib. Döyüşdə ölkəmizin dünya arenasında mövqeyi ildən ilə möhkəmlənir. Ölkəmizdə keçirilmiş müxtəlif beynəlxalq yarışlar Azərbaycanı bir daha idman ölkəsi kimi təsdiqləyir və bütövlükdə son illərdə aparılan siyasət bugün öz gözəl nəticələrini verməkdədir. Sevindirici hal ondan ibarətdir ki, bugün idmanla məşğul olmaq üçün bütün imkanlar var. Bölgələrdə 50-yə yaxın olimpi idman kompleksləri yaradılmışdır. Bu proses davam etdirilir. Eyni zamanda Bakı şəhərində biz indi ən mötəbər idman yarışlarını qəbul etmişik və yeni yarışları qəbul edəcəyik. Biz gələcək nəsli də vətənpərvərlik ruhunda tərbiyə edəcəyik. Necə ki, bunu həmişə etmişik və elə gözəl gənc nəsil yetişdirmişik ki, həm idman arenalarında ölkəmizin bayrağını qaldırır, həm döyüş meydanında. Xalqımızın və gənclərimizin vətənpərvərlik ruhunda tərbiyə edilməsində idman amili çox böyük rol oynayır. Və mən bunu bilərək çalışırdım ki, bax, vətənpərvərlik hissləri daim gənclərdə yüksək olsun. Və məhz bu vətənpərvərlik hissləri vətənə olan sevgi, bağlılıq vətən müharibəsində əsas rol oynadı. Hesab edirəm ki, o cümlədən idman tarixində əldə edilmiş uğurlar, bayrağımızın qaldırılması, himnimizin səsləndirilməsi vətənpərvərlik hisslərini daha da gücləndirirdi və hər birimizə bir də göstərirdi ki, əgər biz idman yarışlarında düşməni təmsil edən idmançıları məğlub edə biliriksə, döyüş meydanında da mütləq qələbə qazanacaq. Və belə də oldu. Siz gənclər artıq başqa Azərbaycanı təmsil edirsiniz. Siz qalib gəlmiş, müzəffər xalqı təmsil edirsiniz və əminəm ki, sizin ürəyinizdə arenaya çıxanda bu duyğular mütləq olmalıdır. Biz qalib ölkəni, müzəffər xalqı təmsil edirik. Mən həmişə Azərbaycan xalqının dəstəyini hiss etmişəm, hiss edirəm. Bu dəstək mənə güc verir. Mən bu dəstəyə arxalanıram. Və xalqı bir daha əmin etmək istəyirəm ki, bundan sonra da mən xalqa və vətənə ləyaqətlə xidmət edəcəyəm.